Yaqub Əliyevov təki ilk gün mən bu açıqlama gedəndə mənə sor, sual vermişlər, açıqlama vermişdim. Düşündüm ki, bu Yaqub Əliyevov təkcif verəcək və kifayət qədər mətbuatda olan məsələlərin ona aid olmadığını açıqca ortaya qoya biləcək. Amma günlər keçir Hər hansı bir açıqlama gəlmir bu, o deməkdir ki, Yaqub Beyubov onunla bağlı olan danışıqları bizim təsdiq eləyir. Təsdiq eləyirsə, sorun artıq onun üzərindədir. Onunla bağlı bizim danışdıqlarımız artıq keçərlidir. 100% yüz keçərlidir. Çünki bu keçərliyi təmin edən Yaqub Beyubovun özüdür. Bu Yaqub Beyubov e, düzdür. Keçmişi Sovet imperiyasının dəriniklərinə bağlıdır. Babası bilirsiniz də, onun e, Sarış Şamlıstandı. Komsmol kimi məsələ də var, Çəməturğun yazır. Gecin o sarı şəmistana deyin, Cəralbəy mən öldürdüm bir, eee, Cəralbəyin orada bir açıqlaması var. O Komsmol e, sarı şəmistanın bunun babasıdır və onlar da o, sürgündə olublar. İnqilab öz balalarını yer anlaışı var, ya. Bular sürgündə olublar Qazaxstanda falan da. Düzdür, mən onların ailə evliliklərinə, hansısa millətdən e, olmaqlarına qatı toxunmazdım. Amma bir onu bilirəm ki, Rusiyadan e, hə, dək texnika alındanda, e, özəlliklə e, bu və e, Rusiyadan alınan o e, ağır yük daşıyan maşınlar var. E. Onların e, parçaları alınanda e, tenderlərin çox zaman qalibləri anaları Erməni olanlar olurdu. Mən onuna bağlı məndə binciklər var. De. Bu son 30 ildən danışıram. Buların hakimiyyət dövründən danışıram. E, gedib sənədləri yoxlasınlar. Və e, bilirsiniz ki, indi Azərbaycan Savunma Nazirliyində e, bu e, tədrisat işlərinə yeni gənc e, bir e, Azərbaycan övladı təyin olunub. Görünür, bu Yaqub Əliyev artıq bütün e, o fırlaqlar üzə çıxmaqdadır. Çünki Yaqub Əliyev Azərbaycan dövləti Rusiyadan təq 10 milyard dollarlıq silah alıbsa, kəsin onun e, 6-7 milyonu milyardın milyardı ortada yeyilib. Onunun 100% 50, 50-si Moskva marşallarının cəbinə gedir. Çünki bir siz onlarla bölüşür. Təbii ki, bəs tip Rusiya hərbsanayesinin birbaşa iştirakçısı ilə silah ə, ticarlığına, girik, ticarlığın iştirakçısı olan və Rusiyada deyəndə ki, Yaqub Əyyub olmasa biz Azərbaycana silah satmırıq ha. Ya vermərik, sizinlə əlaqələri kəsirik təzriklərini eləyə bilirlərsə, deməli ortada həssisə ciddi qaranlıq məqamlar var. Qaranlıq məqamların birinci Yaqub Beyüboğovun onlara bağlılığı, sədaqətli olması, ikinci də ortada maddi və maddi gücün bölünməsi. Başqa nə ola bilər? Bir də Azərbaycan ordusuna yaramayan texnikanın verilməsi Azərbaycanın hərbi maddi-texniki gücünün zəifləməsinə yönəlik də keç təçizatlarla Azərbaycanı tə təmin etmək. Burada başqa bir maraqlar ola bilməz. Və eyni zamanda bilirsiniz ki, ə, Azərbaycan ordusunda maliyyə fırıldaqlarından bağlı ciddi araşdırmalar gedir. Xüsusilə də ki təçizat işlərinə baxan ə, eee müdafiə nazirində Nazim Nizam Osmanov var idi hər halda. İndi də var. Yenədə qurur, hə. durur o hər halda Nizam Osmanov birbaşa Yaqubəyovla birgə çalışan ə, Azərbaycanın məşhur generallarından bir idi görünür. Və hə. belə bir ə, işlərə, qaranlıq işlərə rəhbərlik ediyən Yaqubəyov təbii ki Azərbaycanlı onu nə tər tanıyırdı. Hətta dövlət başçısını qarşılayan, baş naziri yola salan ə baş nazirimiz 1-ci müavini Yaqub Beyubov Türkiyə Cumhurbaşkanı Erdoğanı qarşılamışdır. O da orada bir hava atırdı. Deməli məlum olur ki elə Azərbaycan dövlətinin qardaş Türkiyədən gələn hətta cumurbaşkanını qarşılayan birinci adam deyilsə Azərbaycanla bağlı olmuyor. Dəyərliz izləcilər yayımı bəyənib paylaşın cavab. İzləyəndə ki Azərbaycan işğal altında və olub, deyirlər ki nə danışır? Deyəndə ki, Ramiz Əmbəröviç bunların hamısını himayə eləyib, dedilər, "Qoca kişi, danışınız var." Vasif Talibov məsələ çıxanda hamısı gedib Ramiz Əmbəröviçə bağlananda dedilər ki, şey Vasif Talibov işdən çıxarılıb və lehinə danışmayın. O Vasif Talibovun o yeyinti, dağıntı işləri üzə çıxdıqca, bir çox çıxartdığı əməllər üzə çıxdıqca Deyirlər, hə, bununla bağlı da o pislərdə nə işiniz var? Nə isə hər zaman nəsə örtbasır eləmək bu ölkədə şedir, amma qəbul eləmək lazımdır ki, bu gün Azərbaycan həm siyasi mühitində, həm dövlətin idarə olunmasında, həm də Azərbaycana olan qəsm məsələsində bu paralel dövlət hələ də Azərbaycanda küçülüdür. Bu paralel dövlətin 150 milyard dollar pulu var. Nə danışırsınız? 150 milyarda yaxın bularda Azərbaycanın cibindən Azərbaycan dövlətinin və milli millətinin cibindən kəsilən e, sərmayə var. Bu rəqəmlər nədir? Doğrudur. illərlə bunlar Elə Vasitovun 30-40 milyard mənimsədi haqqında mətbuatda yazılar getdi eləmi? Təkaməllədin Heydərovun 28 milyard Azərbaycandan çıxartdığı dollarla bağlı millət vəkili Vahid Əhmədov açıqlama vermişdi, doğrudurmu? İndi bu iki məmurun ki artıq elədi 70 milyard Ramaz Ənvərovicin hələ mən 150 milyard deyirəm, məlum yəqin ki, bu 320 milyarda yaxındır. Bu var onda bu ölkənin neyinə? Belə Ramaz Ənvərovicin özünün də 70 milyard olsa, hər sayı 140 milyard. Bəs bir o bir sali qarqlar, Azərsu, Azər Avto yol servis, bütün o Azərbaycanın maddi güclərinə dağıdan, ihalələri tindirləri udan güclər nə ilə məşğul olurlar? Nə yeyiblər? Hamısı da ağadılar. Bir ayı yerdi. Biri nə bilim nə, nə özün nə bilim əjdaha, əjdahaya dönürdü. Qucun o güclər yenə yerindədi. Elədirsiz ki, onların gücləri əllənlərini xeyr. Hamısı yerindədir.